Talış və Suqovuşanın azad olunması bizim bu bölgədəki strateji yollara da nəzarətimizi təmin etdi. Bu kəndlərin strateji əhəmiyyəti ondadır ki, burada düşmənin çox böyük canlı qüvvəsi yerləşmişdi. Bunu Prezident İlham Əliyev Suqovuşan qəsəbəsində Azərbaycan bayrağını ucaldandan sonra çıxışında deyib. Bu kəndlərin strateji əhəmiyyəti ondadır ki, burada düşmənin çox böyük canlı qüvvəsi yerləşmişdi. Və bu kəndlərin azad edilməsi bizim strateji bu bölgədə gedən yollara da nəzarətimizi təmin etdi. Və düşmənin canlı qüvvəsinin hərəkəti üçün, manevrləri üçün çox böyük problemlər yaradıldı, məhdudiyyət yaradıldı və demək olar ki, müharibənin son gününə qədər bu ərazidə, Talış və Suqovuşan kəndlərinin yerləşdiyi ərazidə düşmənin çox böyük canlı qüvvəsi yerləşmişdi və bu canlı qüvvə digər əməliyyatlarda iştirak edə bilmirdi. Birinci növbədə ona görə ki, strateji yollar artıq bizim nəzarətimizdə idi. İkinci, ona görə ki, əgər buradan düşmən öz canlı qüvvəsini başqa yerlərə çəksəydi, əlbəttə ki, Azərbaycan ordusu bu istiqamətdə də böyük dərəcədə bundan sonra da irəliyə bilərdi. Ona görə bizim taktiki addımlarımız və manevr etmə imkanlarımız düşünülmüş addımlarıydı. Və burada demək olar ki, düşmənin böyük hərbi birləşməsi iflic vəziyyətdə qalmışdı.